Xoş gördük dəyərli izləyicilər. Reaksiya TV-nin efirində bizim reaksiya verilişinin canlı yayın buraxılışıdır. Mən hər birinizi salamlayıram və öncədən hər birinizdən xahiş edirəm ki, bu yayımı bir dəfə bəyənin, paylaşın ki, bugün bizim danışacağımız məsələlər daha çox şəxsə çatsın. Artıq hədəfdə olanlar başladılar, keçdilər iş başına. Dərhal yayın başlamadan ilk dəfədən bir dənə bəyənməmə gəlib. Onların acığına yayımı daha çox bəyənin. Paylaşın Facebook'da, WhatsApp'da və digər sosial şəbəkələrdə. Biz bugün haqqı, ədaləti bu efirdən sizlərə çatdıracaq ki, sizin bu barədə məlumatınız olsun. Bilirsiniz ki, dünənləri Dövlət Təhlükəsizliyi Xidməti Neftçala rayonunda əməliyyat keçirib və əməliyyat nəticəsində icra başçısı və digər yetkili məmurlar həbs edilib və mən istəyirəm ki, bu görüntüləri ekrana gətirin. Birinci, biz bu əməliyyatla tanış olaq. Sonra hədəfdə kimlər var, onları mən sizə bir-bir göstərəcəm. Bir-bir. Siz bu adamları tanıyacaqsınız ki, bu adamlar özlərini prezidentin təyin etdiyi dövlətin adamı kimi təqdim edirlər. Əslində dövlətə xəyanət edən adamlardırlar. Buyurun, DTX-ın əməliyyatı efirə gəlsin. İcra hakimiyyəti orqanlarının vəzifəli şəxsləri tərəfindən dövlət orqanlarının fəaliyyətinə kölgə salan qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında kompleks araşdırma tədbirləri həyata keçirilməkdədir. Bu tədbirlərin davamı kimi Neftçala rayon icra hakimiyyətinin vəzifəli şəxslərinin səlahiyyətlərindən qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib, vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə, mühüm zərər vuran çoxsaylı cinayət əməllərinə yol vermələrinə dair məlumatlar əsasında kompleks araşdırma tədbirləri başlanılıb. Toplanılan materiallarla rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyevin mütəmadi olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə edib, təhsil, səhiyyə və digər yerli dövlət təsisatları rəhbərlərindən müxtəlif adlar altında şəxsən pul vəsaitləri tələb edərək almasına əsaslı şübhələr müəyyən olunub. İsmail Vəliyevin şəxsən, habelə icra hakimiyyəti başçısının birinci mavini Vurğun Əkbərov, memarlıq və tikinti şöbəsinin müdiri Vüqar Nağıyev, tabiçiliyində olan digər vəzifəli şəxslər vasitəsilə rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına əsaslı şübhələr müəyyən edilib. İsmail Vəliyevin, Vurğun Əkbərovun, icra başçısının müavini Gültəkin Sadıqovanın, ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Anar Cəfərovun xidməti otaqlarına məhkəmənin qərarı əsasında keçirilən baxış zamanı müxtəlif yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərindən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əlyazmaları ilə tərtib olunmuş siyahıları, külli miqdarda pul vəsaitləri, sənədlər və iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər aşkar edilərək götürülüb. Amma bu da o həmən dediyim 2 manat pulu özüm üçün istəmişəm. Həmin pulu da icra başçısına verməklə etmişəm. Mən özümdə qeydlər aparmışam, icra başçısının göstərişi əsasında müraciət edən şəxslərdən müəyyən olan qiyməti, məbləği almışam. Aparılan araşdırmalarla İsmail Vəliyev tərəfindən təmir tikinti, abadlıq işlərinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin nağdlaşdırılaraq mənimsənildiyi, vəzifə səlahiyyətlərindən sui-istifadə edilməklə rayon ərazisində torpaq sahələrinin özbaşına tutulduğu, qanunsuz olaraq şəxsi məqsədlər üçün istifadə edildiyinə, həmin ərazilərdə qanunsuz tikinti işləri aparıldığına əsaslı şübhələr müəyyən edilib. Bu təsərrüfat Neftçala rayonu Qoltuq qəsəbəsi Enullayev küçəsində yerləşir və rayon icra hakimi Vəliyev İsmail müəllimə məxsusdur. Mən İbrahimov Rafiq, müstəcəb oğlu, bu bazarda işləyirəm. Bu bazar Neftçala rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyevə məxsusdur. Mən Rəsulov Hikmət Yaveroğlu, icra başçısı İsmail Vəliyevə məxsus, bir tanıza oxuda yox, biz burada tam et bıraxırıq. Şeyh təxmini gedirdi, yəni ki, heç bir sənədi yoxdur.
İstintaq araşdırmaları ilə həmçinin dövlət qayğısı ilə əhatə olunan işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilmələri üçün onlara məxsus əmək haqqı kartlarının İsmail Vəliyev tərəfindən müxtəlif adlar altında ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. İctimai işlərə cəlb olunan az təminatlı ailələrə nəzərdə tutulmuş mənimsənilən əmək haqqı kartlarının əksəriyyətini başçının özünə məxsus obyektlərində işçilərə maaş əvəzi verilmişdir. Onlar Neftçala rayonu ərazisində yerləşən İsmail Vəliyevə məxsus olan ferma, beton zavod və bazarda işləyən işçilərdir. Yaşıllaşdırma dairəsində rəsmiləşdirilib, lakin orada işləməmişəm. Neftçala rayonu üzrə başçısı İsmail Vəliyev məxsus bazarda fəaliyyət kimi işləmişəm. Burada çalışmağa baxmayaraq, amma özüm yaşlılar idarəsində işləməmişəm. Mən işləmişəm, deməli, icra başçısı İsmail müəllimin təzə bazarında. Qeyd olunan vəzifə səlahiyyətlərindən sui-istifadə faktlarının təhsil, səhiyyə və digər yerli dövlət orqan və müəssisələrində davamlı korrupsiya əməllərinin törədilməsinə yol açdığı təsbit edilib. Həmin 30 min manatı gətirib, otağımda buna təqdim elədim. Sonra isə hər ayın sonunda 2 min manat vermişəm. Axırıncı 2 min manatı isə 11 fevral 2020-ci ildə vermişəm. Və mən məcbur qalıb bu pulu əldə etmək üçün hər ay məktəb direktorlarından 50-150 manat arası pul almışam. Neftçala Mərkəzi Rayon Xəstəxanasının baş həkimi vəzifəsində işləyirəm və hər ay mən ona öz icra hakimiyyətindəki iş otağında 2000 manat pul verdim. İcra Hakimiyyəti başçısının ictimai siyasi və humanitar məsələlər üzrə zamanda ictimai siyasi şöbəni verdim. Sinyal yazmazdı? Bəli. Bunlar sinyal yazmazsa nələr gedir burada? Yəni, əmin o məktəb direktorları bizə verdiyi şeydir, mən özüm qeyd eləmişəm. Cinayət işləri üzrə İsmail Vəliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə faktlarına görə Vurğun Əkbərov, Anar Cəfərov, Vüqar Nağıyev, rayon mərkəzi xəstəxanasının baş həkimi Telman Zahidov, rayon təhsil şöbəsinin müdiri Əjdər Kərimov və digərləri rüşvət alma və rüşvət vermə ilə bağlı faktlara görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə şübhəli şəxs qismində saxlanılıblar. Hazırda cinayət işi üzrə bütün halların tam, hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək istintaqa cəlb olunması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Baxın, dəyərli izləyicilər, siz izlədiniz Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumatı. Qeyd edim ki, bu sujet Dövlət Təhlükəsizlik Xidmətinə aiddir, öz rəsmi səhifələrində yayılıb. Biz də bundan istifadə etdik, bütün mətbuat orqanları istifadə etdiyi kimi. Və hər birinizdən xahiş edirəm ki, yayımı bir dəfə bəyənin, paylaşın ki, daha çox şəxs bu yayımımızı izləsin. Biz bugün dövləti cinayətdə iştirak edən şəxslərdən danışacağıq. İlk öncə sizə dünən Lerikdə icra başçısının iclasından bir fraqment danışacağım. Ona görə yayımı bəyənin, paylaşın ki, daha çox şəxs görsün bunu. Demək, dünənləri rayon icra hakimiyyətinin başçısı Lerikin Rövşən Bağırov iclas çağırıb və iclasdan 3 icra nümayəndəsini qovub ki, niyə İqbal Məmmədov sizin kənddə az səslə çıxıb reallıqda. Və bu iclas davam edən ərəfədə birdən xəbər gəlib ki, DTX Neftçalıya girdi. Və bu həmin vaxtı Rövşən Bağırov iclası yarımçıq qoyub hamısı qaçıblar. Təsəvvür edirsiniz və bunlar faktlardır. Demək ki, bu adamlar öz işlərindən xəbərdardırlar və nə qədər qorxurlar ki, DTX-nın adı gələndə canlarına vəlvələ düşür və qaçırlar. Səhv olan niyə qaçsın? Hə, demək ki, səhviniz böyükdür. Biz düşünürük ki, mənə çox sayılı müraciətlər var Leriklə bağlı. Amma Rövşən Bağırov başlayıb bizi təhdid elətdirməyə. Mən müraciət edirəm Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri, hörmətli Əli Məlim Nağıyevə, Daxili İşlər Naziri, hörmətli Vilayət Müəllim Eyvazova və hörmətli Baş Prokuror Zakir Qaralova. Bu adam, biz bunun rayonunda baş verənləri obyektiv şəkildə təqdim etdiyimizə görə
başlayıb müəyyən yollarla təhdid elətdirir. Və bizə rəylər yazdırır. Mən dünən göstərdim orada ki, bura talışlardır, siz pantürkçüsünüz, sizi pantürkçülər idarə edir falan. Hansı ki, biz ilk başlayandan demişik ki, biz Azərbaycançılıq ideyasının irəliləməsinin tərəfdarlarıyıq və hər zaman demişik ki, Azərbaycanda yaşayan Talış da, Ləzgi də, Tat da, Avar da bizim qardaşımızdır. Amma görün, bu adamlar bu cür həssas bir zonada, region, belə deyək, etnik ayrımlıq yaradırlar və Talış məsələsini qabardırlar. Bunu düşmən deyir, bunu erməni deyir, bunu Lerik rayonunun rəhbərləri deyir, deputatı deyir. Dünən mən o materialı sizə təqdim etmişdim ki, bunlar nə yazdırırlar bizim videoların altından. İndi bu günləri Rövşən Bağırov götürüb bizə bir adama yazdırıb ki, Zaur Qəriboğlu, sən kimsən ki, sən dostun Lerikdən səs yığmadığı üçün prezidentin təyin etdiyi adamın işini, belə deyək, dartışırsan. Hə, gəlin, mən indi bu məsələyi açıqlama verirəm. Birincisi, mənim üçün Azərbaycandan öndə, dövlətdən öndə, bayraqdan öndə heç bir dost, qardaş, qohum, əqrəbə, ailə yoxdur. Mən düşünürəm ki, bizim dövlətimiz olmasa bizim ailəmiz olmayacaq. Bizim qardaşımız olmayacaq, dostumuz olmayacaq. Bizim birinci qorumalı olduğumuz dövlətdir. Bu dövləti biz qorumalıyıq. Ki, bu dövlətin içində bizim ailəmiz də rahat yaşasın, dostumuz da yaxşı yaşasın, qardaşımız da yaxşı yaşasın. Və yazdırır adam ki, sən kimsən deyirsən ki, Lerikdə pensiya kartları verilmir. Birincisi, mən pensiya kartı deməmişəm, sosial kartlar demişəm. Sosial kartlar, bunun bizdə faktları var. Mən bunu istintaq orqanlarına verə bilərəm. Sosial kartları bu adam özəlləşdiriblər. Mən bu haqda çox danışmışam. Özəlləşdiriblər Cəlil Baxşıyev və Rövşən Bağırov, bunların qohumları vasitəsilə Pirandan tutmuş Lənkərana qədər olan bankomatlarda hissə-hissə bu pullar çıxarılır. Bu məsələnin bir tərəfi. Biz yalan deyiriksə, buyurun, aidiyyatı qurumlar, araşdırın. Baxın, görün, bəlkə doğrudan biz səhv deyirik. Biz də səhvimizi düzəldirik. Bu məsələnin bir tərəfi. İkinci tərəfi, mən istəyirəm Rövşən Bağırova cavab verim. O adama yox. Çünki onun, o yazdırıb onu. O, onun sözləridir. Rövşən Bağırov, Neftçalanın da icra başçısını prezident təyin etmişdir. Cəlil Baxşıyev, Neftçalanın da yaxın sədri, həmin yaxın sədri idi. Dünən həbs olunanlar. Və ondan əlavə o digər, ötən aylarda həbs olunanlar da yaxın sədri idi və prezident tərəfindən təyin olunmuşdur. Sizi prezident təyin edib deyə siz bu qədər insanların haqqını yeməlisiniz? Hansı ki, dövlət başçısının o sözü o qədər çox önəmli və unikal bir sözdür ki, o nə dedi sizə? Dedi ki, xalqdan qorxmursunuz, Allahdan qorxun. Sizin Allah qorxunuz belə yoxdur. Siz heç kimdən qorxmursunuz. Siz jurnalisti şəxsi qərəzlikdə ittiham edirsiniz. Hansı ki, mənim sizin heç birinizdə heç bir şəxsi qərəzim yoxdur. Biz sadəcə baş verən negativləri bu efirdən göstəririk. Nədir sizi narahat edən? Dünən niyə qaçmışsınız o iclasdan? Niyə qaçmışsınız? Görürsünüz, bizim hər bir şeydən xəbərimiz var. Siz iclası yarımçıq qapadıb qaçmışsınız. Nədən qorxurdunuz? Çünki cinayətlərinizi bilirsiniz. Mən müraciət edirəm burdan Leif cəmatına. Buyurun, xahiş edirəm, zəng edin 099-720-0019. Efirdə də nömrəni görürsünüz. Zəng edin, baxın, bəlkə mən səhv danışıram. Hansı ki, bugün ola bilər Rövşən Bağırov, yenə zəng elətdirəcəksən bura, o dəfə də zəng etdirmişdin və rəylərimizə yazdırırsan, buna da cavab verəcəksiniz, bir-bir. Bugünləri Dövlət Təhlükəsizliyi Xidməti çox ciddi işlər görür dövlətin naminə, məhz öz işi ilə məşğuldur. Biz bugün görürük ki, həqiqətən də Dövlət Təhlükəsizliyi Xidməti öz işini görür. Başqa işlərindən məşğul deyil. Biz keçmişdə bunları çox müşahidə etmişdik ki, öz işindən başqa hər bir işlə məşğul olurdular. Amma indi öz işlərini görürlər. Və bunu alqışlayırıq, dövlətimizin naminə atılan addımlardır və bu addımlar davam etdirilməlidir. Mən düşünürəm ki, bu DTX-nın əməliyyatının növbəti stansiyası məhz Lerik olmalıdır. Məhz Rövşən Bağırov olmalıdır. Məhz Cəlil Baxşıyev olmalıdır. Məhz
İqbal Məmmədov olmalıdır. İqbal Məmmədovla bağlı birazdan çox maraqlı bir faktı efirə gətirəcəm. İndi isə zəngimiz var, qəbul edirəm. Buyurun. Salamu aleykum, axşamınız xeyir bəy. Aleykum, salam, özünüzü təqdim edin. Əli, Vəlizadə Əli. Haradan zəng edirsiniz? Əslən Lənkərandanam, Lənkəran və Liman şəhərindən. Prosta indi şarjda Bakıdayam. Buyurun. Deməli, Lənkəranda Taliyyə Qarışov icra başçısı neçə illərdir oturub orada. Bəli. Yəni, saxtakarlığın ən böyüsü odur. Elə leyir ki, ümumiyyətlə, cənub, bütün o, Allah canı sayəsi mübariz mənsumu bir sözdür. Deyir, bütün rayonlara çatır, ki, əli Lənkəran cənub donatsadan da elə bil ki, ora ayrı qurub. Bəli. Yəni, bir minnədə Talih Qarışov, bir dənə bax, Xadır Əcəbli getdi, bir dənə Talih Qarışov qalıb. Lerikdə də İqbal Məmmədov, o da getdi mənə. Nəsə sözüm uzundur, biraz qısa eləmək istəyirəm. Bir də sizə bəyək vardı, mən əlaqə saxlamışdım. Hal-hazırda Bakı şəhərində bir dənə müraciət eləmişəm sizə. Xayiş edirəm, etdə onu yayınlayasınız, işıqlandırasınız, işığımın kəsilməsi ilə bağlı konkret. Yəni, harada kəsilir o işıq? İşığım şiddən kəsilib. Çıxarılıb hətta. Mən düz, yəni bu günləri mən bütün qaynaq hətta zəngərinə heç biri bir elə əlac qılmadılar. Hətta qaranıda video çəkmişəm, WhatsApp-a göndərmişəm. Harada Bakı şəhəri, Nəsimi rayonu, 4-cü mikrorayon, Zavadxan 23A. Bəli. Oldu, oldu qardaşım, çox sağ olun. Oldu, nəhtarım. Sağ olun. Nəhtarım. Mən buradan Lerikliləri, Lənkəranlıları, Cənubluları, qardaşlarımızı salamlayıram. Onların hər biri bizim qardaşlarımızdır. Cənub zonası xüsusilə doğrudan da çox ağır bir vəziyyətdədir. Mən indi Lerikin vəziyyəti ilə tanışam, amma çox yaxında mən Lənkərana da gələcəm, Cəlilabada da gələcəm. Hər birinə, bu ölkənin hər bir qarşı bizimdir, doğmadır. Biz bu ölkəni qorumağı bacarmalıyıq. Bax, bu icra başçıları, dəfələ bu ölkənin başçısı nə qədər qəribədir. Bu ölkənin başçısı deyir ki, mən bu xalqın xidmətçisiyəm. Amma bunlar nə deyirlər? Mən dünən sizə məlumat verdim. Sabirabadın başçısı Sıraqəddin müəllim deyir ki, deyir mən güzəşdən neçə min adamın ağzını yummalı deyiləm ki, danışırlar, qoy danışsınlar da. Fikir verir, bunun danışıq tərzinə bax. Adamın danışıq tərzinə bax. Deyirəm adama ki, siz xalqın xidmətçisi olmalısınız. Bu danışıq doğru deyil axı. Mən başa düşürəm. Bəzən vətəndaşlar elə bəzən olur ki, misal üçün, başçının gücü çatmayan və yaxud da haqsız olaraq nədənsə narazı olurlar filan. Amma bu vətəndaşı da yanına alıb, başını sığallayıb, mənim vətəndaşımsan, sakinimsən deyib də sakit yola salmaq olmazmı? Mütləqdirmi ki, bu vətəndaşı təhqir etməlisiniz, alçatmalısınız ki, o da dövlətin başından narazı olsun? Demək ki, siz bunu bilə-bilə edirsiniz də. Mən hələ müraciət edirəm aidiyyatı qurumlara ki, onlar araşdırsınlar. Bu bəzi icra başçıları müəyyən qruplaşmalara xidmət edirlər. Hətta bunların içində xarici kəşfiyyat orqanlarına işləyənlərin də olduğunu istisna etmək olmaz. Yəni, ola bilər ki, var onların da içində. Və xüsusilə olaraq bu Lerikə şamil edilməlidir. Çünki bunlar orada talış məsələsini daha çox qabardırlar və yazdırırlar konkret olaraq. Məndə faktlar var. Mən dünən onu təqdim etmişəm dünənki verilişimdə. Bu ölkəni hara aparmaq istəyirsiniz? Parçalamaq istəyirsiniz? Bu ölkəni 90-ların əvvəlinə qaytarmaq istəyirsiniz? Buna biz imkan verə bilmərik. 20-ci əsrdə ən böyük uğurumuzdur bu dövlət. Ən böyük uğurumuz. Bu o demək deyil ki, siz artıq bu dövlətin təməlini qazıyasınız. Bugün sizə etimad göstərilib. Vəzifələrə təyin olunmuşsunuz. Çox yaxşı. Biz bunları alqışlayırıq. Amma sizə deməyiblər ki, gedin, vətəndaşı narazı salın, vətəndaşı incidin. Sizə deyiblər ki, gedin, vətəndaşa xidmət edin. Yenə deyirəm, ola bilər hansısa problem var, siz onu həll edə bilmirsiniz. Amma həmin vaxtda da vətəndaşı təhqir etmək nəyə lazımdır? Vətəndaşı yanına al, başını sığalla. Niyə onu dövlətdən narazı salırsan? Bilə-biləmi edirsən? Yoxsa o təyin olunduğun yerdə özünü imperator, şah hesab edirsən, xanı hesab edirsən? Bu başçıların əksəriyyətinə izah etmək lazımdır ki, toxunulma heç kim yoxdur, hansı ki, bunu dövlət başçısı dəfələrlə çıxışında qeyd edir ki, bu ölkədə toxunulma heç kim yoxdur. Hə, siz bu toxunulmazlığı hardan əldə edirsiniz? Növbəti zənglərimiz çoxdur, mən də açacağım zəngləri. Çox maraqlıdır, bunlar hardan əldə edirlər bu toxunulmazlığı? Və bunlar elə bilirdilər ki, bilirsiniz, bu günə qədər bunlar, bu məndə məlumat var idi, bunlar bu başçılar. Əli Həsənova rüşvət ötürülmüşlər hər ay. Ki, mətbuatda bunların haqqında heç bir informasiya getməsin.
dövlət başçısına səhih, obyektiv informasiyalar verilməz. Ona görə bunlar Ələsanova və onun şöbəsinə hər ay rüşvət verilmişdir. Hə, indi birdən bir neçə müstəqil media orqanı çıxdı ortaya ki, bunlar Ələsanovdan asılı olmadı və başladı həqiqətləri göstərməyə. Hə, bunlar indi qalıblar ki, bunlar nədir belə, bu nə? Bu müstəqil mediadır, dostlar. Bu ölkədə olan media, hansı ki, Əli Həsənovun media siyasəti o idi ki, bütün dünyada göstərsin ki, Azərbaycanda söz azadlığı yoxdur, Azərbaycanda müstəqil media yoxdur. Hə, buyurun, var, var. Və bu aynadır və bu güzgüdür, biz burada həqiqətləri göstəririk. Biz Azərbaycanın xilas olmasını istəyirik, sizin kimi məmurlardan, bu ölkəni dağıdan, çapan, bütün narazılıqları dövlətin başına yönəldən və bunu planlı şəkildə edən. Mən növbəti zəngimizi açıram. Buyurun. Alo. Buyurun. Özünüzü təqdim edin. Əleyküm əsəlam. Manaz Anardır. Haradan zəng edirsiniz? Binə qəsabasından. Buyurun. Mən klip göndərmişdim, elə bir 2-3 həftə buna qarşı. Demiş də paylaşacağım, da cavab da verməz. Qardaş, biz indi canlı yayındayıq, biz ona baxarıq. Növbəti zəngimizi qəbul edirəm. Buyurun. Buyurun, efirin səsini alın, xahiş edirəm. Alo. Efirin səsini alın oradan. Aa, Sakos, kimdir qarşı? Kim lazımdır sizə? Bizə o müstəqil redaksiya var, ona zəng edirəm. Hə, buyurun, efirdəsiniz, buyurun. Bəli. Hamısı tutmaq lazımdır. Bax, siz niyə Lerik özür gözəl bir yer oldu, olduğu halda o efirin səsini alın, xahiş edirəm. Sıxışdırırlar. Biz Talış Muğar Respublikası üçün getməliyik. Elə gedirsə Azərbaycanda. Biz Talışları dastbəlləməliyik. Yox, siz tamamilə yanlış, burada efirdə yanlış yol verirsiniz. Bu nə söhbətdir? Bax, görürsünüz, dəyərli izləyicilər. Baxın, bu Rövşən Bağırov, bu Cəlil Baxşıyev, bu, nə bilim, İqbal Məmmədov hansı halları gətirib çıxardır, insanlar nə deyirlər? Bu nə deməkdə, Azərbaycan parçalamağa mı sürükləyirsiniz? Buna bir dur deyən olacaqmı? Nədir bu narazılıq reyikdə? Bu qədər narazılıq var. Növbəti zəngimizi açıram. Buyurun. Efirin səsini alın, xahiş edirəm. Alo. Efirin səsini alın, xahiş edirəm. Aldım. Buyurun. Baş, növbətdən sizi narad edirəm. Buyurun. Sizin veriliş, redaksiya bütün Azərbaycan hər yerinə gəlir, hər yerinə də çapşılazıları işıqlandırır. Xayiş edən bir sumayda da bir dəfə bir baxarsınız. Sumu, nədir probleminiz? Danışın. Bir şey idarəsində mənim narazılığım var. Buyurun, danışın, probleminizi danışın, canlı efirdəsiniz. Mən bir şey idarəsində görəm zəng eləmişdim. Bir də sayıracılar küçədə qoyulub. Bəli. İndi bir ay bundan qabaq sayıqan işləmir, mən də xəbərdar edilməyəm, mənim sayıqanımı gəlib dəyişiblər. Sayıqanı dəyişiblər, ailə və Ünvanınızı da deyin, ünvanınızı da deyin. Sümqayət 16. mikrobəyəm. Bəli. Oldu, artıq sizin probleminiz efirdə səsləndirildi. Artıq sizin probleminiz efirdən səsləndirildi. Biz buradan müraciət edirik Sumqayıt şəhər icra hökuməti nailiyyəti qurumlara, vətəndaş ünvanını da dedi. Bəli, bəli. Qanunsuz olaraq 62 maaş mənə dərmə yazdılar. Mənim heç bir günahım olmadan məcbur onu mənə öyrətdirirlər ki, işini çatacaq. Oldu, çox sağ olun. Çox sağ olun, minnətdaram. Sağ olun, sağ olun. Baxın, dəyərli izləyicilər, bu Rövşən Bağırovun, bu Cəlil Baxşıyevun, bu İqbal Məmmədovun əsas məqsədi. Bax, gördünüz, mən elə efir başlamadan mən dedim ki, bu nələr yazdırır. Talış məsələsini qabardır, digər. Ha, qardaşım, talış edə mənəm də. Azərbaycanlıyıq da, biz nə fərqi var, sən Lənkəranda doğuldun, Lerikdə doğuldun, Balakəndə doğuldun, Bakıda doğuldun, Şəkidə doğuldun. Biz Azərbaycanlıyıq, bu ölkəni bölməyə sürükləməyin, bu ölkəni bölməyə sürükləməyin. Bu ölkəni 90-ların əvvəlinə sürükləməyin. Bu çox böyük təhlükədir. Mən artıq bununla bağlı, buradan həyəcan təbili çalırım. Hansı ki, mən bir neçə aydır ki, bu məsələni mən deyirəm. Lerikdə bu məsələ çox planlı şəkildə məhz qızışdırılır. Və bu həmin o Lerik rəhbərində təmsil olunan şəxslər tərəfindən edilir. Biz Azərbaycan, hər birimiz Azərbaycanlıyıq. Etnik mənsubiyyətindən asılı olmayaraq. Bu vətən bizimdir. Lerik'i mən vətənim hesab edirəm. Nə olsun ki, mən Lerikdə doğulmamışam. Amma Lerik mənim də vətənimdir.
Burada yaşayanlar bizim millətimizdir. Qardaşımızdır, bacımızdır. Mən xahiş edirəm efirə zəng edənlərdən. Efirə zəng edənlərdən xahiş edirəm ki, qətiyyən bu etnik ayrı-seçkinlik söhbəti salınmasın. Növbəti zəngimizə cavab verəm, zənglər çox sayılır. Buyurun, salam əleyküm. Əleyküm əsəlam, mən buyurun. Bakıdayım. Özünüzü təqdim edin, xahiş edirəm. Rüstəm İmro. Buyurun. Mən tanışam. Lap yaxşı. Eşidirsiniz məni, mən 20 neçə ildir, 27 ildir ev almışam. Evimə qasqın girib, mən nə qədər müraciət edirəm, evimi boşaltmırlar Bakıda. Mən kimə müraciət eləməliyəm, sizdən hansı, boş edirəm. Hansı ünvandır, bax burada qeyd edin, hansı ünvandır? Biləqəbir rayonu, icra hakimi bizim evləri zəbd edir. Bəli. Biz evimizə girə bilmirik, uşa 61 yaşım tamam olur, burada çıxıyam. Sabah bir gün yıxıb elməliyəm, balalarım evimdə yaşaya bilmir. Haradadır, ünvanı deyin, aqsaqqalı, ünvanı deyin. Haradadır, mən işgət edirəm, biz tanışları istəmirsinizsə. Ünvanı deyin, ünvan, talış, burada talış söhbət eləmək lazım deyil, siz də azərbaycanlısınız, biz də azərbaycanlıyıq. Ehtiyac yoxdur, siz belə provokasiyalara getməyin. Getməyin belə provokasiyalara, tanış nədir, Bakılı nədir, Şəkili nədir, hamımız azərbaycanlıyıq. Mən bizim mən başa düşürəm, ünvanınızı bu efirdən deyin, hal-hazırda sizi bu qədər insan izləyir. Biz bununla bağlı dəfələrlə danışmışıq ki. Mən də sizə deyirəm ki, indi problem hansı ərazidədir, ünvanı dəqiq deyil. Efirin səsini alın, orada deyin. Başa düşdüm, qardaşım, aqsaqqal, ünvanı deyin. Mən növbəti zəngər səsi oldum, çünki ünvan demirlər. Efirin səsini alın, xahiş edirəm. Efirin səsini alın. Bəli. Orada səsi alın, zəhmət olmasa. Efirin səsi. Aldım. Hə, buyurun, özünüzü təqdim edin. Salam, əleyküm. Əleyküm, əsələm. Vaqif müəllim, siz Cəllavaddan narahat edəcəm. Buyurun, Vaqif müəllim, xoş gördük sizi. Mənim sizlə işim yoxdur. Bəli. Sizin aparıldığına, mən Azərbaycan Respublikasının əməkdarı, mən fikir voleybol üzrə. Lap yaxşı. Və istəyir idman ustası. Çox yaxşı. Və mənim getirmələrim də Azərbaycanın Lübo klublarında da həm məşqçi işçilər, həm də oyunçular var. Bəli. Mənim bir şey, mənim ən dördüm. Sağ olun, sizin bəzən obyekti o tərəf, bu tərəf götürməyiniz mənim boşum gəldi. Mən bir vətəndaş kimi bunu gedirəm. Əvvəl Zeynalı kimi şəxs Cənub zonasına qarşı negativ qərəzsiz söhbət tutmasın. Harada tutub ki? Qulaq az, keçən səhv sizin verilişdə bizim rayondan Mirhəbib zəng vurmuşdu. Bəli. Vətəndaşdır, sahibkarlıqla məşğuldur. 67-də ömrəli dairə seçim dairəsində seçicidir. O zəng vurmuşdu, o söz danışırdı. Mən qulaq asırdım söz adına. Deməli, əvvəl Zeynallı onun sözündən partlayıb, jurnalist partlayıb vətəndaşın dediyinə başqa bir reaksiya verməməlidir. Jurnalist hər bir vətəndaşı dinləməlidir. Özü də o nəticə çıxır, sizin dinləməliyiniz mənim xoşuma gəlir, dinləyirsiniz, sağ olun. Amma əvvəl Zeynallı çox böyük səhvə yol verir. Cəllabatda 220 minlə yuxarı əhali var. Kimsə burada, məsələn, durub bizim Cəllabatda oğulların ardıca elə danışmaq. Əvvəl Zeynallı yadına çıxartmasın ki, əvvəl bəyəm, mən xatırlamıram axı Cəllabatda nə danışıb ki? Bəli, sizin bundan qabaq ki, 3-4 gün bundan qabaq. Zəng vurdu Mirhəbib adında, Muradov Mirhəbib, Mirəli oğlu zəng vurmuşdu. Vallahi mən xatırlamıram Vaqif müəllim, artıq burada insanlar sizin haqqda yazırlar, yəni sizi tanıyanlar Cəllabatdan. Məni tanıyanlar tanısın. Mən Azərbaycanın müstəqilliyi uğrunda. Eşq olsun sizə. Sürəli bayramında mən 6 ay Dövlət Təhlükəsizlik Komitəsinin padvalında qalmışam. Allah sizə can sağlığı versin. Təşəkkür. Danışanda. Yo, heç kim. Bir dənə siz dəvət edirsiniz, Zahar bəy. Buyurun, mən sizi dəvət edirəm. Dəvət edirəm. Mən sizə maskalanmış müxalifətdə var, adamlar var, çirkin oynayırlar. Bəli. Hamçını üzr açaram. Mən sizə artıq dəvət edirəm. İstədiyiniz vaxt efirdən sonra əlaqə saxlayaq. Mənim nömrəmi hələ bir saxlasın. Hasan dəvət. Üçdür burada nömrəm. Vaqif müəllim, təşəkkür edirəm. Malik Həsən Arıqdan, əvvəl Zeynalı, sən deyilən başlı divara vursan,
Yox, bax artıq burada başladınız səhvlərə yol verməyə, Vaqif müəllim. Siz birincisi çox böyük səhv edirsiniz ki, burada Əvəz Zeynallı haqqında müəyyən fikirlər səsləndirirsiniz və bunu səhv olaraq eləyirsiniz. Çünki mən Əvəz Zeynallının hansısa region haqqında hansısa fikri heç vaxt olmayıb. Əvəz Zeynallı da bizim kimi bu ölkənin bir olmasını, dövlətin var olmasını istəyən adamdır. Amma belə bu zənglərə görə mən artıq canlı zəngləri qəbul etmək istəmirəm belə adamlara görə. Növbəti zəngimizi açıram. Buyurun, özünüzü təqdim edin. Buyurun, özünüzü təqdim edin. Salaməleykum, Abbas Əhsərlə. Buyurun, hardan zəng edirsiniz? Mən Bakı şəhərindən zəng edirəm. Buyurun, Tərlan müəllim, buyurun. Başa bilərəm sizinlə. Əlbəttə, canlı efirdəsiz, buyurun. Canlı efirdə, mən amma baxıram, indi görüm. Çünki bu canlı yayındır, siz səsini alın onun, xahiş edirəm. Bu gecikmə var canlı yayın. Hə, buyurun, fikrinizi səsləndirin. Buyurun. Başa bilərəm, mən əlbəttə, o, buyurun. İki zəng eləmişdi, ev məsələsi ilə qatqınların ev tutması barəsində. Bizim də evi zəhd ediblər. 1999-cu ildə Bakı şəhəri Qaradağ rayonunda. Qaradağ, tam ünvanı tam deyin də. Qaradağ rayonu 15-94-cü keçid, mənzil 50, ev 24, mənzil 50. Alo. Buyurun, mən sizi eşidirəm, canlı efirdəsiz, insanlar da sizi dinləyir. Deyil, mən 4 dənə, 3 dənə Azərbaycanda məhkəmə olubmuşam. Əlaqə kəsildi. Baxın, o Vaqif müəllim bayaqdan yazırlar, Cəlabadlıların adından danışma, girin onun haqqında YouTube-da baxın. Siz kimsiz durub burada Əvəz Zeynalını təhdid edirsiniz, tənqid edirsiniz? Hə? Nədir, sizi də öyrədib saldılar bizim üstümüzə? Mən artıq sizin haqqınızda bütün mənzərə burada yarandı, oxuyuram səhərdən. Və dəyərli izləyicilər, mən istəyirəm zəngləri burada dayandırın, zəngləri dayandırın. Amma bizim lirikdən daha bir zəngimiz var idi, bir yaşlı kişi bizdən xahiş etmişdi ki, biz efirə zəng etmişdi, dedim ona mən canlı efirdə danışacağım sizinlə, biz ona zəng eləyəcəyik. Bu adam lirikdən, Şəngədulan kəndindəndir, onu mən indi efirə alacağım, həmin adamı, Gülağa müəllimdir, Şəngədulan kəndi, üzr istəyirəm, Şəngədulan kəndindən. Baxın, yazırlar, Əvəz Zeynallının dırnağı deyilsən. Sizi tanıyanlar yazır, mən bunu demirəm. Biz növbəti zəngimizi alaq. Biz dünən Əvəz bəylə verilişimiz olub, növbəti həftənin 3-cü günü yenə biz Əvəz bəylə efirdə olacağıq və 4-cü gündə bizim efirdə olacaq Əvəz bəy. Və sağ ol Zeyna Zeynallı və rəyləriniz o qədər çoxdur ki, dəyərli izləyicilər, mən bunları çatdırıb artıq oxuya bilmirəm. Biz bu zəngi birazdan alacaq. İndi nə deyirəm mən? Bizim sözümüz ondan ibarətdir ki, biz bu ölkənin dəyişməsində, yaxşı mənada dəyişməsində, hakimiyyətin islahatçı qanadının dəstəklənməsində maraqlıyıq ki, hakimiyyət islahatlar aparsın, dəyişiklik aparsın. Bu cürə adamlar, bu cürə dövlətə, xalqa xəyanət edənlər, özünü şah, padşah, xan hesab edənlər cəzalansın. Və mən istəyirəm ki, bu ədalətli əməliyyatlar lirikdə də geçsin, digər Azərbaycan xalqının, Azərbaycan dövlətinin təməlini qazımaq istəyənlərə qarşı da bu əməliyyatlar tətbiq edilsin. Baxın onda, insanımız da, mən baxıram ki, nə qədər insan DTX-nın əməliyyatlarını dəstəkləyir. Mən dünəndən izləyirəm, sosial araşdırmalar aparıram. Sosial şəbəkələri izləyirəm ki, insanlarda dövlət təhlükəsizliyi xidmətinin əməliyyatı nə qədər inam yaradıb. İşıq yandırıb, işıq. Qaranlıqda bir işıq yandırıb. Bu dövlətin işığıdır. Bu dövlətin işığıdır. Və dövlət artıq görür ki, insanlar artıq görür ki, dövlət ayaqdadır, dövlət işləyir. Hə, biraz gec ola bilər, biraz tez ola bilər. Bu əməliyyatdır. Bu istintaq əməliyyatlarıdır, ona görə müəyyən bir zaman ala bilər. Amma bu olacaq. İnanın, bu efirdən mən sizə təqdim edəcəm bu əməliyyatı. Bu mütləq olacaq. Çünki bu qədər cinayət törədib, sonra da belə əlini, qolunu sallayıb rahat gəzə bilməzsən. Bu ölkəni parçalamalı hədəfləyə bilməzsən. Heç də özümüzdən arxain olmayın. Rövşan Bağırov, yazdırırsan ki, mən prezident təyin edirəm. Prezident səni xalqa xidmətə təyin edir. Heç də arxain olma Cəlil Baxşıyev ki, yapın sədriyə.
dünən həbs olunan da yaxın sədri idi. Heç də özünə arxayın olma İqbal Məmmədov ki, deputat toxunulmazlığın var. Deputat toxunulmazlığını bir qələmdə ləğv edəcək baş prokurorluq var. Gəlin, nə qədər gec deyil, bu millətin yanına gəlin. Millətin yanına gəlin. Millətin başını sığallayın. Millətə xidmət edin. Bizim sizinlə heç bir qərəzimiz yoxdur. Heç bir qərəzimiz. Biz əgər bilsək ki, siz sabah Lirikdə hər hansısa bir yaxşı işlər görürsünüz və artıq millətə xidmət edirsiniz, biz bunu da deyərik. Bizim sizinlə heç bir qərəzimiz yoxdur. Və dəyərli izləyicilər, bizi YouTube-da izləyənlər, az sonraki Facebook-da da izləyəcəklər. Hər birinizdən xahiş edirəm ki, yayımı bir dəfə bəyənin, paylaşın. Verilişin altında abunə ol sözü görürsünüzsə qırmızı fonda üzərinə bir dəfə vurub abunə olun. Və Facebook səhifəmizdə isə yayımı bəyənin paylaşılandan sonra Reaksiya TV sözünün qarşısında bəyəndim işarəsinə vurmalı unutmayın. Bizim efirimizi mən yekunlaşdırmaq istəyirəm, amma növbəti bir İqbal Məmmədovdan görüntünü istəyirəm efirə gətirin. 30 saniyəli bir efirdir, reportajdır, qısa bir reportajdır və burada da sizə bir az açıqlama verəcəm. Mütləq indidən bəyənin, çox bəyənin, artıq 2000-dən artıq insan bizi izləyir. Hər biriniz bir dəfə bu yayımı bəyənin Facebookda, WhatsAppda və digər sosial şəbəkələrdə paylaşın. Eyni zamanda abunə olmağı da unutmayın, həmin görüntülər ekrana gəlsin. Məsələn, hər hansısa problem yaranıb, efirə gələ bilmir, hazırlasınlar, cəld hazırlayın və tez hazırlayın, həmin görüntüləri efirə gətirək. Baxın, dəyərli izləyicilər, bizim ən böyük problemimiz bundan ibarətdir ki, bəzi məmurlar, bunlar xalqa yuxardan aşağı baxırlar, xalqa əzmək istəyirlər. Cəlil Baxşıyev, siz nə qədər partiyaya xəyanət etdiyinizin fərqindəsinizmi? Ölkənin ən böyük partiyasının rayon təşkilatının sədrisiniz və siz nə qədər xəyanət edirsiniz bu partiyaya? Siz cəzanızı alacaqsınız, mütləq. Mütləq. İlahi ədalətə inanmaq lazımdır. Mütləq. Siz nədir? Partiya sizi təyin edib ki, qoçuluq edəsiniz. Təyin edib ki, xalqa xidmət edəsiniz. Partiyanın nüfuzunu qaldırasınız. Partiya sizi təyin etməyib ki, partiyanın nüfuzunu yerlə yeksan edəsiniz. Və bundan suistifadə edəsiniz. 9 qardaşlar obyekt açasınız. Baxın, dəyərli izləyicilər, gördünüz, bu adam 9 fevral saat 19:15-20 radələridir. Atəşfəşanlığı elətdirir və orada deyir ki, bu komandayla nə demək istəyir? Daha hansı vəzifədə ola bilərəm? Bu sözün, yəni bunun arxasında bu sözdür. Bu komandayla nəinki deputat başqa vəzifələrdə də olmaq olar. İddiasına baxın. Və onu deyə bilmir. Fərqində olur ki, səhv buraxır. Deyir, öpürəm sizi. Bu nə atəşfəşanlığıdır? Prezident mi seçilmişsiniz, İqbal Məmmədov? Və ölkəyə girişi qadağan edilən bu
atəşfəşanlıqlar, bu partlayıcı maddələr ki, hansı ki bunlar girişi qadağandır bunlar mülki. Haradan gətirmişsiniz bunları? Görüşən bağırıq, bunlar Lerikə necə daxil olur? Necə daxil olur? Bu da sizin üçün o deyil, dünənki iclasdan 3 dənə icra nümayəndəsini qovmuşsunuz. DTX Neftçalaya girdi, adını eşidib iclası yarımçıq qoyub qaçmışsınız oradan. Bu da o deyil. Mən çox təəssüf edirəm. Çox təəssüf edirəm ki, belə hallar var. Və bu təkcə Lerikdə deyil. Mən bunu davam etdirəcəm. Bütün rayonlarla bağlı. Gözləyin, sizi bir-bir bu efirdə göstərəcəyik. Bu aynada görəcəksiniz özünüzü. Kimlər bu xalqa yuxarıdan aşağı baxır? Kimlər bu dövlətə xəyanət edir? Siz hamınız özünüzü bu güzgüdə görəcəksiniz. Bir-bir görəcəksiniz. Və daha sizin Əli Həsənovunuz yoxdur ki, pul göndərəsiniz. Ağızlarını qapadasınız o, həmin o mətbuat orqanlarını. Biz heç Əli Həsənovun da vaxtında həmin mətbuat orqanlarından deyildik, bugün də deyildik. Və heç vaxt olmayacaq. Bizim məqsədimiz bu dövlətin qorunmasında əlimizdən gələn xidməti etməkdir və müstəqil media olaraq baxın, qaranı qara, ağı ağ göstərməkdir. Burada başqa bir qərəzdən, başqa bir məsələlərdən söhbət belə gedə bilməz. İnsanlarımız yazır, DTX işçilərinə salamlarımız olsun, eşq olsun. Baxın, bu insanların inamını qazanan bir dövlət orqanıdır. Və bu dövlətə olan xidmətdir. İndi mən onların fəaliyyətini belə deyək, təbliğ etmək mənim vəzifə borcum deyil. Geçsinlər, dövlət televiziyaları var, dövlət nə bilim, pul ayırılan mətbuat orqanları var, onlar etsinlər. Amma mən dediyim kimi, biz ağa ağ deyirik, qaraya qara deyirik. Bu əməliyyat alqışlanasıdır, alqışlayırıq. Göstəriləsidir, göstəririk. Amma növbəti stansiyanın da hədəfini veririk. Bu bizim borcumuzdur. Bu müstəqil medianın borcudur ki, obyektiv olaraq, qərəzsiz olaraq hədəfi göstərsin. Bizim hədəfimiz bu xalqa qarşı olanlardır, bu millətə qarşı olanlardır, bu dövlətə qarşı olanlardır. Bu dövlətin etimadından sui-istifadə edib, xalqı ayaqları altına alıb, özlərinə biznes şəbəkəsi quranlardır, qardaşlar biznesi quranlardır. Və biz bunları təqdim edirik sizə. Belə dəyərli izləyicilər, canlı yayımda məni 2000-dən artıq insan izlədi birbaşa da. Hər birinizə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm və sonda bir daha xahiş edirəm ki, yayımı bir dəfə bəyənin paylaşın, çünki görürəm ki, biz tənqid etdiyimiz tərəfin adamları artıq başlayıblar dislike qoymağa yayıma. Onların acığına sonda bir daha sizə deyirəm, yayımı hər kəs bir dəfə bəyənsin və biləsiniz ki, bəyənmə tamamilə anonimdir, bilinmir. Verilişi kim bəyənib, kim bəyənmir, bu görsənmir. Bilinmir, sadəcə say görsənir. Yayımı bir dəfə bəyənəsiniz ki, 1000 nəfərdən artıq insan bəyənib bu yayımı və paylaşasınız Facebookda, WhatsAppda və digər sosial şəbəkələrdə. Eyni zamanda verilişin altında qırmızı fonda abunə ol sözünü görürsünüzsə, üzərinə vurub abunə olasınız ki, digər yayımlarımızdan da zamanında, vaxtında xəbərdar ola biləsiniz. Və sonda bir millət olaraq hər birimiz talışı, ləzgisi, avarı, tatı, türkü, kürdü, hər biriniz bu Azərbaycan naminə hər şey Azərbaycan üçün deməyi bacarın, hər şey dövlət üçün deməyi bacarın, hər şey bayraq üçün deməyi bacarın. Çünki bu dövlətin təməli sarsılsa, burada nə talış yaşaya bilər, nə ləzgi yaşaya bilər, nə avar yaşaya bilər, nə türk, nə kürd. Bu dövləti qorumaq, bu dövlətdə, bu ölkədə yaşayan hər bir Azərbaycanlının vəzifə borcudur ki, bu dövləti qorusun. Hər şey Azərbaycan üçün desin. Sağ olun, dəyərli izləyicilər.